Torpaq, əgər uğrunda ölən varsa, vətəndir. Azərbaycanın bir parçası olan Qarabağın ərazi bütövlüyü uğrunda savaşaraq, adını Qarabağın tarixinə yazdırmaq da varmış Cahangir Tağıyevin qismətində. Mingəçevirdə Tağıyevlər ailəsində dünyaya göz açmış Cahangir vətənə sonsuz məhəbbəti ilə, orduya, hərbi təlimlərə bağlılığı ilə seçilirdi. Çox gənc olmasına baxmayaraq, bir çox xüsusi təlimlərdə də olmuşdu. Lakin sentyabrın 19-u keçirilən lokal antiterror əməliyyatlar zamanı Ağdərə və Əsgəranda döyüşərək şəhidlik zirvəsinə ucaldı. Biz də Kanal 13 olaraq bu dəfə Tağıyevlərin ailəsində olduq. Acılarını paylaşdıq. Valideynləri bildirir ki, şəhidimizin adı bayrağa yazılaraq onun düşmən tapdağından azad etdiyi posta sancılıb. Sən əhd etdiyin kimi şəhid Mübariz İbrahimovun qisasını aldın. Cahangir Tağıyev, ruhun şad olsun, müharibə adamı. Şəhidimiz haqqında mən məlumat belə verim ki, döyüş vaxtı, döyüş əmr verilənindən bir gün qabaq, həmən günü də İbradımla danışdım səhər-səhər özü, həmən günü. Ayın haradasa 18 idi, 19-u başladı, 19-u gün ilə, 19-u günü danışdım. Antiterror əməliyyatları başlayan vaxt 19-cu səhər saat 10-da danışdım. Lidatı hər şey yaxşıdır. Bu siftə Bakıdan gələndə ayın 4-ü gətmişlər adamı. O hərbi dəniz qövələndir. Orada da bu ordu ordu bərələr deyirlər. Yəni, zaten oraya yazılıb bizə bildirməmişdim. Orada Ağdama gələndə mən bildim, sonradan dedilər mənə. Örgəndim dedi, kişi gəldi yeri deməz. Vətən bizdən ötərdi. Yəni, elə hər şeyi durum sizə deyim, o nə oldu ki, mən kişi kimi döyüşəcəm, buradayım. Nə qayrəsən ki? Hə. Dedim, eşədən bir ata kimi, valideyn kimi, məndə bir bilim haradasən, necəsən. Nəsə, oradan da dedi, hər şey yaxşıdır, buradayım. Dedim, mən elə soruşdum, səs, küy, nəsə dedi, ata, heç nə yoxdur. Nəsə, saat 1-dir, müharibə başladı, günorta, əmr verildi. Elə ondan sonra da aynı 20-si günü şəhid olub, döyüş yoldaşları deyib. Ağdərədən girib, Ağdərə istiqamətdən girib, əskərənə qədər gediblər. O çiyindəki silah da özünmüş, onu mağa deyməmişdi ki, o silah mənimdir. Döyüş yoldaşları gəlmişdi bura, sağ olsunlar hamısı. Orada dedilər, yaralanan da vardı, yaxşı danışa bilməni də vardı. Dedi ki, əmi dedi, yəni, o uşaq demək olar postun ikisini üçün özü aldı. Ən axırıncı postu demək olar təkcəni aldı. Ona kimi məhvi düşmanlar sınar əyət atdılar, münamiyyot. Deyir düşdü səngərin içinə. Səngərin üçün düşəndə bu böyrünün qəlbə girib içərdə qalq, çıxmıyor. Döyüş yoldaşları deyir ki, bayıl orada rəhmətə getdi. Deyir, hə, orada şəhid oldu. Şəhid olanda deyir, orada onun adına bayraq yazıblar. Üstünə Cahangirin adını yazıblar, bayrağın. O komandir də burada deyir, bayrağı mən yazdım. Həmən postun adına Tağzadə postu qoyublar. Həmən bayraq da ilə çəkmişlər, bayrağı da oraya basırıblar. Oradan da götürdülər, gətdilər, ta 20-si gün axşam bizə xəbər elədilər ki, bəs Bərdədə belədir. Biz də getdik, 21-i gətirdik. Yox, 21-i gətirdilər, 22-si biz bildik, 22-si günü gətirdik. 21-i günü gətiriblər, 22-si günü bildik 21-i. Amma 22-si günü götürdük, gətirdik. Elə bir stuka qaldı da orada. Elə orada da gətdik, burada sağ olsun, necə bacılar da gəlir. Şəhər Mingəçevir Şəhidlər Xiyabanında dəfn olur. Hər zəhər Şəhidlər Xiyabanında dəfn olur. Necə bacılar da gəldi, bizimki də Mingəçevirində adət orqanların hamısı gəlmişdi. Deputatımız gəlmişdi, Mingəçevirin deputatı gəlmişdi, hamısı gəldi, ziyarət edirdi, bu gün də generalımız gəlmişdi. Ümumiyyətlə, əsgəri xidmətini keçirir. Əsgəri xidmətini çox gözəl. Ancaq taleyinə yazıldı ki, ən azı bu antiterror əməliyyatlarda da... O uşağı çasta da, orada da hamısı söyləyirdi, hamısı deyirdi ki, yəni qeyri-adi bir uşağı deyir. O boyda uşaqlarla, yəni ki, döyüşdə olub, o gələn 30-40 uşaq gəlmişdi, saldat yoldaşlar gəlmişdi. Hamısı deyir ki, o bizdən halallar qaldı.
Elə bu bilirmiş şəhid olacaq. Deyirdi ki, Tazay'da nə danışsan? Deyir, yəni o deyir ki, o şəhid olanda bütün deyir postu elə bir tərkidi hamımız yürüdük ki, Tazay'da şəhid olur. Yəni o uşaq elə qeyradə çasta da komanda da zəng eləmişdi. Ağlayırdı ki, yəni halal olsun sizə ki, elə bir evlat büyütmüşsünüz. Amma deyirdi, o uşaq deyir, tək sizdən yox. O kim deyirdi, eldən gedib. Burada qonum, qonşu, eşdən qohumlar, Rusiyadan belə, Ukraniyadan belə, nə bilim, denədi, hər yerdən də bizə zəng eləyirlər, deyir ki, yəni uşaq baxırıq şəkilinə. O uşaq elə bilir, nəsə ki, qeyradə böyümüş də elə bilir. Və belə, o qədər, hə, nə deyək ki, bütün şəhidlərimiz Allah rəhmət eləsin, vətən sağ olsun. Nə deyə bilərik? Qismətə talihi buymuş. Ümumiyyətlə, oğlunuzun gələcəkdə də hərbiçi kimi elə çalışması fikir var idi mi? Fikri varmış. Onun o bölüyü dəyişmək məsələsinə görə birinci bölükdən o üçüncü bölüyə keçib, həmən bax bu ordu bərələrə yazılıbmış o. Amma ancaq ki, Kopska gəlmişdi, o mayın 27-si onun ad günüydü, gəlmişdi. Orada, burada gedəndə bu yoldaşlarına, dostlarına, burada hamısına deyib ki, atam bilə demirəm, amma qayıdıb gedirəm. Yəni, onun özünün də həvəsi vardı, idmana gedirdi orada, ona forma dalmışdı. İdman forması, göndərdim ora. Orada məşq edirdi, idman edirdi. Atışa gedib orada neçə dəfə elə bir təşəkkür naməzə dalmışdı, qramı tutarmışdı. Ki, yəni atışda birinci yerə çıxmışdı, Çasta. Yəni Çasta oradadır, yoldaşların hamısı. İndi onu demək olar ki, yoldaşlar indi danışır bana. Onu indi yoldaşlarım var danışır. Şərafət xanım, övladınızı necə tanıyırsınız? Çox gözəl. Ağsaqqal, uşaqla uşaq, böyüklə böyük. Çox gözəl. Çox gözəl. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı olsun. Prezidentimiz sağ olsun, nə deyək, vətən sağ olsun. Oğlunuzla döyüşdən qabaq danışmısınız? 19-cu gün, hə. Nə deyirdi sizə, sonuncu cümlələr nə idi? Elə sonuncu yaxşılıqdır, özünüzə yaxşı baxın, hələ heç nə yoxdur, şükür Allaha. 3-4 günə çasta qaydacaq, vəssal. Elə axırıncı danışıq oldu. Ümumiyyətlə, məzuniyyət vaxtı gəlmişdim ya? Hə. 26-sı, gəlmişdi 27-sı deyil ad günüydü. Sentyabr mı? Yox, may. May 27-sı. Bax, ümumiyyətlə, övladınızda vətənə bağlılığı nədə hiss eləmişdir? Ümumiyyətlə, övladınızda qeyradi nələr var idi? Görmüş ya, əskərə gedəndə bir dəst paltar giyinərdə. Bəlkə də 5-6 cürə o qədər vətən pərmaz olur, o qədər vətən həvəssiz olur. Hayssiz olur. Bütün dünyada nə hərbi paltar var, hamısından elə bir şəkil çəkdirib də. Marağı dancaq, bax, o, mən başım çıxır da, o nə, yazılma nədir, onunla olur. Yəni, onu da bizə bildirməyik. Su təyinat var. Hə, bu da qismət. Bax, sizlə görüşəndə, məzuniyyətə gələndə görüşəndə, ümumiyyətlə, ana-bala söhbət edirdiniz də, nə isə bir, nə arzuları var idi, nə arzuluydu, nə istəyirdi? Allah elə deyirdi ki, lağlağıya qatırdı ki, hə, məsələn, gəlib qayıdıb gedib işləyir. Ya, mən Bakıda olacam, nə bilim, Bakıdan ev alacam. Ancaq elə bax, elə fikir, zada hərbi idi. Özünə hərbi kariyerə qurmaq istəyirdi. Hə, o da indi qismət. Ümumiyyətlə, oğlunuz, belə deyək də, təlimlər keçibmi? Hə, çox. Ən çox türklərini. Çox, çox. Elə həmişə deyirdi, deyirdi, təlim deyil. Şəhid analarına deyirəm, Allah səbir versin. Şəhidlər birimizdən getməyib, eldən gedib. Bir bizim balalarımız deyil, bütün elin balalarıdır. Yenə Allah öz hamıya səbir versin, şəhid analarına. Nə deyək? Allah bilən yaxşıdır, yerdə qalanlarına Allah sağ eləsin. Vətən sağ olsun. Vətən sağ olsun. Deyim, qismət onlarınki də buymuş. Qardaşını necə bizə tanıda bilərsən? Qardaşım bir qəhrəman kimi. O, milli qəhrəmanımız mübariz İbrahimov şəhid olarkən mənə, onda da birinci sinifdə oxuyurdu. Mənə götürdü, dedi ki, mən bir düşmənə nifrət hissinlə böyüyüb şəhidlərimizin, mübariz İbrahimovun qanını alacam.
18-18 yaşına qədər də ki, ta ki hərbiyə yollanana qədər hər zaman deyirdi ki, mən vətən uğrunda şəhid olacağam. Şəhidlərimizin qanını, torpaqlarımızı azad edəcəm. Ümumiyyətlə, qardaşımla, bax, belə deyək də, hərbiçi olmaq arzusu ilə bağlı söhbətiniz olubmu? Bəli, hərdən, yəni, ailə atağına bilməsə də, mənə məsələn deyirdi ki, sən qardaşından fəxr edəcəksən, mən qəhrəman olacağım. Yəni, hər zaman deyirdi ki, hərbiçi olacağım, öz kariyerəsini hərbi ilə bağlı. Ancaq vətənə sevgi ilə bağlı, deyirdi ki, bayrağımızı çaldacaq, şəhidlərimin qanını qoymayacaq yerdir. Hər zaman edirdi. Hətta məzuniyyətə gələn günüsü həm söhbət olduq. Mənə dedi ki, sən bilirsən ki, bir qəhrəmanın qardaşısan. Mən, yəni, nə yollar olur olsun, vətənimizi düşmən tapdağından azad edəcəm. İndi də uğrunda şəhid olduğu torpaq Əsgəran artıq azadlıqdadır. Bəli. Artıq işğaldan azad olub. Bəli, arzusuna çatdı. Torpaqlarımız azad edədi. Allah Ali Başkomandanımızı qorusun. Qazilərimizə can sağlığı versin. Allah şəhidlərimizin məkanı cənnət eləsin. Qürur mənbəyimizdir.